Salam əziz izləyicilərimiz, hər vaxtınız xeyirli, uğurlu olsun. Səlyan Əmlakın təqdimatında mən Nigar xanım sizə növbəti bina evimizin satışını təqdim edirəm. 2 mərtəbəli binanın birinci mərtəbəsində yerləşir evimiz. Səlyanın tam mərkəzi hissəsindədir. Çox gözəl bir yerdə yerləşir. Orta təmirli, 3 otaqlı evdir. Buyur Ramil bəy, evimizi ətraflı şəkildə təqdimatını edək. Bura evimizin yataq otağıdır. Orta təmirli yataq otağıdır. Almaq istəyən şəxslər usta işləri gördürə bilərlər, təmir etdirə bilərlər. Bura isə mənzilimizin kiçik əlavə bir otağıdır. Bu otağımızın da təmirə ehtiyacı var. Digər otaqlarımızı isə sizə göstərim. Bura isə bizim sanitar qovşaqdır. Orta təmirli sanitar qovşaqdır. Burada kiçik bir mətbəx hissəsidir. Təmirə ehtiyacı olan bir otaqdır. Digər otaqlarımızı isə sizə göstərim. Bura isə balkon hissəsidir. Buranın da təmirə ehtiyacı var. Usta işləri görülməlidir. Bura isə əziz izləyicilərimiz bizim qonaq otağımızdır. Bu otağımızın da təmirə ehtiyacı var. Usta işləri görülməlidir. Almaq istəyən şəxslər usta işləri gördürüb evi çox gözəl təmir etdirə bilərlər. Əziz izləyicilərimiz, mənim sizə təqdim etdiyim bu bina evi geniş kvadrata malik olan bir bina evidir. Qarşısında mağazada tikmək olar. Yəni obyekt üçün də yararlı olan bir evdir. 3 otaqlıdır. Təmirə ehtiyacı vardır. Yəni usta işləri görülməlidir. Almaq istəyən şəxslər Səlyan Əmlaka müraciət edə bilərlər. Qiyməti isə real bazar qiymətlərinə uyğun tənzimlənib. Bununla yanaşı onu deyim ki, əziz izləyicilərimiz, fürsətdən istifadə edib onu demək istəyirəm ki, satmaq istədiyiniz həyət evləriniz, bina evləriniz, torpaq sahələriniz və obyektləriniz varsa, sözsüz şəkildə Səlyan Əmlaka müraciət edə bilərsiniz. Ofis ünvanımız da 9 mərtəbəli binanın yanında yerləşir. WhatsApp nömrələrimiz də daim xidmətinizdədir.